Noyabrın 19-da Yeni Azərbaycan Partiyasının təsis olunmasının 29-cu il dönümü ilə əlaqədar partiyanın nümayəndələri Fəxri Xiyabana gələrək, müasir müstəqil Azərbaycanın memarı və qurucusu, Yeni Azərbaycan Partiyasının yaradıcısı, xalqımızın ümumili lideri Heydər Əliyevin xatirəsini yad edib, məzarı önünə əkli və gül dəstələri qoydular. Görkəmli oftalmoloq alim akademik Zərifə xanım Əliyevanın da xatirəsi anılıb. Məzarı üzərinə tər güllər düzülüb. Daha sonra Şəhidlər Xiyabanına gələn Yeni Azərbaycan Partiyasının üzvləri tərəfindən Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda mübarizədə canlarından keçən qəhrəman vətən övladlarının xatirəsinə ehtiram ifadə edilib. Məzarları üzərinə güllər düzülərək əbədi məşəl abidəsinin önünə əkli qoyulub. Həmçinin Türk şəhidliyi abidəsi də ziyarət olunub, abidənin önünə gül dəstələri düzülüb.